Müdafiə Nazirliyinin məlumatına görə, oktyabrın 18-də gecə saat 12-dən humanitar atəşkəs rejiminin elan olunmasına baxmayaraq, Ermənistan silahlı qüvvələri növbəti dəfə razılaşmanı kobud surətdə pozub. Düşmən Cəbrayılın ətraf ərazilərini eləcə də bu rayonun Araz çayı boyunca yerləşən və işğaldan azad olunan kəndlərini gecə ərzində mina atan və artilleriya qurğularından atəşə tutub. Səhər saat 7-dən başlayaraq cəbhənin Ağdərə, Füzuli, Hadrut və Cəbrayıl istiqamətlərində düşmən hücuma keçməyə cəhd göstərib. Şəxsi heyət arasında itki yoxdur. Bölmələrimiz adekvat cavab tədbirləri görüb, bildirilir ki, qoşunlar bütün cəbhə boyu əlverişli hədd, əhəmiyyətli yüksəklik və mövqələrdə müvafiq fəaliyyətlər həyata keçirir. Bundan başqa, Ermənistan-Azərbaycanla dövlət sərhədində də vəziyyəti gərginləşdirməyə cəhd göstərib. Məlumata görə, oktyabrın 18-də gecə saat 12-dən 4-ədək Ermənistan silahlı qüvvələrinin bölmələri Çəmbərək rayonu istiqamətindən Gədəbəy rayonu, Bərd rayonu istiqamətindən isə Tovuz rayonu ərazisindəki Azərbaycan ordusunun döyüş mövqələrini iri çaplı silahlardan atəşə tutub.